Bakıda evin zirzəmisində yanğın olub, ölən var. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, Bakı şəhərinin Binəqədi rayonunda ümumi sayısı 330 kvadrat metr olan 3 mərtəbəli evin zirzəmisində bir ədəd çarpayı yanıb. Yanğın yerinin kəşfiyyatı zamanı 1989-cu il təvəllüdlü Əliyev Orxan Tahiroğlunun yanmış meydi yanğın söndürənlər tərəfindən aşkar edilərək adiyyatı üzrə təhvil verilib. Ev yanğından mühafizə olunub, yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən tədqiqat aparılır.